bir şey unuttum deyim ki, burada həm mesaj yazan, bizə şəfalar diləyən, həm hadisədən mütəssir olan bütün vətəndaşlarımıza bir daha təşəkkür edirəm. Mən Azərbaycan cəmiyyətinin həssaslığını, duyarlılığını gördüm. Bəzən bizdə elə fikir yaranır ki, hansısa bir fikir, söz itir, əhəmiyyət verən yox, diqqət yetirən Elə yox. hadisələrdə Amma çox cəmiyyət olacaq. hamını tanıyır və hesab edirəm ki, həm xalqımız hamını tanıyır, hamının gücünü bilir, həm də düşmənlərimiz hamının gücünü bilir ki, kimin üzərinə gəlinməsi onlar üçün daha vacibdir. Amma onlar da bilməlidirlər ki, biz elə xalqdan gücümüzü aldığımıza görə bütün o düşmənlərimizi xar eləyəcəyik və onlara öz gücümüzü bir daha, irademizi bir daha kabul ettireceğiz.